Prigojinin bilinən və görünməyən həyatı. Maraqlı faktlar. Xəbər verdiyimiz kimi, ötən gün Wagner özəl hərbi şirkətinin təsisçisi Yevgeni Prigojinin təyyarəsi Rusiyanın Tver vilayətində qəzaya uğrayıb. Baş verən təyyarə qəzasında 10 nəfər ölüb. Ölənlər içərisində Prigojinin də cəsədi var. Prigojin 1961-ci ildə Sankt-Peterburqda doğdu. Atasını erkən yaşlarında itirən Prigojinin anası həkim, ögey atası isə xizək tədqiqatçısı olub. O, ögey oğluna xizək sürməyi ən yaxşı formada öyrətsə də, balaca Prigojin 4 ildən sonra bu idman dövündən tamamən uzaqlaşır. 1979-cu ildə Prigojin oğurluğa görə 2 il cəza alsa da, 1981-ci ildə xuliqanlıq maddəsi ilə 12 il müddətinə yenidən azadlıqdan məhrum edilir. Gələcəyin məşhur iş adamı ilk sahibkarlıq fəaliyyətinə məhz həbsxanada olarkən başlayır. O, suvenirlər hazırlaya bilən məhbusla birlikdə şirkət qurur. Bununla da içəridə hörmətli insanlardan biri olmağı bacarır. Prigojin vaxtından əvvəl 1990-cı ildə azad edilir. Həmin illərdə Leningrad Kimya və Əczaçılıq İnstitutunun əczası ixtisasına daxil olur. Lakin o, müxtəlif janrda çoxlu kitablar oxusa da təhsilini başa vura bilmir. Ögey atası hotdog hazırlanan bir neçə dükanın sahibi idi. Prigojin həm də həmin yerlərə nəzarət edirdi. Onun sinif yoldaşı 1993-cü ildə Prigojini supermarketlər şəbəkəsinin menedjeri işləməyə çağırır və ona bu işdə 15% verir. Sonra ard-arda bir neçə restoranın sahibi olmağa başlayan iş adamının əsl uğuru New Island adlı suda restoran açması olur. 2001-ci ildə Rusiya prezidenti Vladimir Putin, orada Fransanın rəhbəri Jacques Chirac'la bir ildən sonra prezident George Bush'la nahar edib. Hətta 2003-cü ildə Putin doğum gününü orada qeyd edib. Sonradan Concord şirkətlər qrupunun rəhbəri və sahibi olan Prigojin, sahibkarlıq işində heç vaxt ucuzmur. Əksinə, Kremldəki qəbullara və ya prezidentin rəsmi mərasimlərində xidmət etməyə başlayır. Prigojin və Wagner. Bir vaxtlar Wagner'lə əlaqələrini qəti şəkildə təkzib etsə də, 2022-ci ilin payızında bunun onun layihəsi olduğunu etiraf edir və keçmişdə bu faktın inkar edilməsini konspirativ zərurat adlandırır. Prigojin hətta 2014-cü ildə şəxsən Donbasa getdiyini və rusları qoruyacaq bir qrup toplamaq üçün pul xərcləməyə çalışdığını açıqlayır. Stat. Amma tez başa düşdüm ki, hər şeyi özümün qurması daha faydalıdır. Statın sonu. Prigojinin üsyanı. İyunun 23-də Yevgeni Prigojin Rusiya Müdafiə Nazirliyini onun şirkətinin mövqeylərinə zərbələr endirməkdə ittiham edib və 25 min insanın məsələni aydınlaşdırmağa hazırlaşdığını bildirdi. Səhər saatlarında o, Rostov şəhərində bütün hərbi obyektlərin nəzarətə götürüldüyünü açıqlayıb. Bundan sonra Rusiya Federal Təhlükəsizlik Xidməti Prigojinə qarşı silahlı üsyana təhrik faktı üzrə cinayət işi açıb. Prezident Vladimir Putin isə hərəkətlərini qiyamlandırıb. İyunun 24-ü Belarus Prezidenti Lukashenko Prigojinlə danışıqlar aparır. O, Lukashenkonun Wagner qüvvələrinin hərəkətini dayandırmaq təklifini qəbul edir. Prigojin mütəmadi olaraq videolar çəksə də uzun müddət bu ritualını icra etmirdi. Onun qiyamdan sonra ilk görüntüləri 3 gün öncə çəkilmişdi. Evli olan Prigojinin 2 övladı var, Polina və Pavel. O, 2003-cü ildə övladları ilə birlikdə Indraguzik nağıl kitabını yazaraq 1000 tirajla nəşr etdi.